Hər dəfədə vurğulanır ekspertlər, mütəxəssislər tərəfindən ki, müttəfiq şəkildə hansısa formada iki tərəf görüşməlidir, iki tərəf müzakirə aparmalıdır. Avropa İttifaqı Şurasının prezidenti də Şarl Milşel regiondakı vəziyyətlə bağlı həm Azərbaycan prezidenti ilə, həm Ermənistanın baş naziri ilə telefonla danışıb və razılıq alıb ki, ayın 15-də Bruseldə iki tərəfli görüş olsun. Daha ətraflı danışmaq istəyirik. Birbaşa bağlantıda bizi Milli Məclisin üzvü Ceyhun Məmmədov gözləyir. Türcəy Hümbəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Əjayım, bəqədət etdiyimiz kimi, bu görüş planlaşdırılır. Maraqlıdır hansı nəticələr gələ bilər görüşdən və burada başqa maraqlı bir nüans da var. Qərbin iştiraki ilə görüşün keçirilməsi ilə bağlıdır. Biz burada Rusiyanın da bəzi hallarda iştirakını müşahidə edirik, amma indi Avropa İttifaqı tərəfdən belə səylər göstərilir. Bu bizə nədən xəbər verir, hansı mesajları verir? Ə Birinci qeyd etmək lazımdır ki, Azərbaycan tərəfi uzun müddətdir bu görüşlərin keçilməsini istəyir və bununla bağlı dəfələrlə Azərbaycan tərəfi öz mövqeyini bildirib. Ancaq məlum olduğu kimi Ermənistan bu görüşdən yayınırdı və bir müddət bunun öncəl də mətbuatda belə bir məlumat yayılmışdı ki, Moskvada belə bir görüş keçiriləcək. Ancaq sonradan Ermənistan tərəfi bu görüşdən internetdir və bu görüş baş tutmadı və bu görüşün Moskvada keçiriləcəyi düşünüldüyü bir halda artıq biz bu görüşün Bruseldə keçirildiyinin şahidi oluruq. Birinci qeyd etmək lazımdır ki, əvvəlki bu prosesdə Vətən müharibəsi zamanı bu vasitəli missiyanı Rusiya üzərinə götürmüşdü və müəyyən mənada Avropa ölkələri, Qərb Avropa ittifaqı bu fəxətdən xanarda qalmışdı və onlar növbəti mərhələdə çalışdılar ki, bu prosesdə onlar da iştirak etsinlər və növbəti dəfə bu Ermənistan təhrifat törətdikdən sonra Avropa İttifaq Şurasına rəhbəri Şarl Müshel həm cənab prezidentlə, həm də Ermənistan rəhbərliyi ilə danışdı və müəyyən müzakirələr aparıldı və belə qərara gəlindi ki, Bruseldə belə bir görüş keçirilsin və bütün hallarda bizim mövqeyimiz ondan ibarət ki, hüqumi görüşlərin keçirilməsinə ehtiyac var. Qeyd etdim ki, Azərbaycan hesab edir ki, biz artıq növbəti bir mərhələyə qədəm qoymuşuq və bu mərhələdə danışıqlara başlamaq lazımdır və bu danışıqlar çərçivəsində də bir neçə mühüm məsələ var ki, onlar həllini tapmalıdır. Ancaq bir məqamı da qeyd edək ki, biz buna hazırlaşdığımız bir dövrdə yenidən Ermənistanın təxribat törətdiyinə şahid olduq və Azərbaycan da bu təxribatların qarşısını çox qətiyyətlə aldı və hesab edirəm ki, Ermənistanın yenidən danışıqlar masasına qayıtmasında bu amilin də ciddi rolu var. Deməli, Azərbaycan tərəfi də bu görüşün baş tutacağı ilə bağlı xəbəri təsdiqləyib. Azərbaycan tərəfi hər zaman siyasi dialoqa açıqdır və bu kimi təmaslar müsbət qarşılanır. Bu xüsusda Avropa İttifaqı Şurasının prezidentinin Brüssel zirvəsi çərçivəsində Avropa İttifaqının vasitəçiliyi ilə iki ölkə liderinin görüşünün təşkili təklifinə Azərbaycan tərəfindən razılıq verilib. Bu fikirləri Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva bildirib. Siz özünüz də Ceyhunbəy vurğuladınız ki, Ermənistan tərəfi həmişə ə, Görüşlər ilə bağlı söz-söhbət düşəndə və ya e, iki tərəfli və ya üç tərəfli görüş planlaşdırılanda e, görüşün gününə az qalmış, hətta 5-6 gün başlayırlar təxribatlar törətməyə. İndi gedişatda yenə də Erməni silahlı qüvvələri hansısa formada bir təxribata əl atsə vəlar, onda bu görüşün taleyi necə olacaq və belə bir ehtimal varmı sizcə? Ümumiyyətlə biz nəzərə almalıyıq, mən əvvəllər də bu məsələyə bir neçə dəfə toxunmuşdum. Bu Ermənistanın xarakterindən irəli gələn məsələlər var. Bax, siz baxın, Vətən müharibəsində qələbədən sonra ə, sadə mənlik onu göstəribdi ki, Ermənistan bir daha belə bir cəhd etməz. Amma biz nəyi gördük? Yəni onlar planlaşdırmışdı ki, bu son ə, təhribatlarda hətta Azərbaycan torpaqlarını işğal edib danışıqlarda müəyyən üstünlük qazanacaqlar. Yenə də eyni yanlış və eyni cür addımlar atdılar. Ancaq Azərbaycan da bunun qarşılığını çox ciddi şəkildə verdi və Ermənistanın böyük itkiləri oldu və yanlış planlama bir daha özünü göstərdi. Ancaq burada məsələ belədir ki, bu millətin xarakterindən və siyasətindən ələli gələn bir məsələ var ki, biz hər zaman təhrifatlara hazır olmalıyıq. Yəni bizim üçün əlbəttə bu hadisələr ağrılıdır, bizim övladlarımız şəhid oldu, amma biz onu nəzərə almalıyıq ki, proses tam həllini tapdığına kimi Ermənistan bu təxribatları törədə bilər, bu və ya digər formada. Amma mən hesab edirəm ki, Azərbaycanın son bu e, e, atdığı addımlardan sonra, yəni qəti şəkildə növbəti dəfə Ermənistan'a cavab verildikdən sonra və Ermənistanın bu ciddi tiklərindən sonra Ermənistan inanmıram ki, yenidən böyük bir təxribatlara cəhd edə. Və artıq məlumdur ki, cəhd etsə də, bunun qarşılığı çox ciddi şəkildə alınacaq. Yəni biz Bu ayın əvvəlindən başlayaraq ortasına kimi bir neçə dəfə bu ciddi təhrifatların şahidi olduq və Azərbaycan ordusu da bu təhrifatların qarşısını çox qətiyyətlə aldı, aldı və mən hesab edirəm ki, Ermənistan da öz dərsini buradan çıxardı. Ona görə bu görüşün mən hesab edirəm keçilmək ehtimalı böyükdür. İndi nəticələrlə bağlı biz deyə bilmərik ki, orada yüksək nəticələr olacaq, çünki Ermənistan prosesə hazır deyil, bizim bir neçə tələbimiz var bu Zəngəzur dəhlizinin bağlıdır, dermatasiya, demarkasiya məsələləridir və yeküşür müqaviləsinin imzalanmasıdır ki, Ermənistan buna hazır deyil. Burada müxtəlif e, səbəblər var, amma bütün hallarda bu kimi görüşlərin keçilməsi mənim hesab edirəm münasibətlərin nisbətən normallaşmasına təsir edən vasitələrdən biridir. Burada e, əsas məsuliyyət Ermənistanın üzərinə düşür. Azərbaycanın mövqeyi qətidir. Biz əgər onlar sülh istəyirlərsə, sülhə hazırıq, müharibə istəyirlərsə, müharibəyə hazırıq. Dəfələrləcə cənab prezident bu mövqeyi bildiribdir. Sadəcə Ermənistan da anlamalıdır ki, bölgə sülh gəlməlidir. Əgər biz istəyiriksə, bölgə əmin-amanlıqda olsun, bölgədə sabitlik olsun, mütləq bu prosesə başlanmalıdır və Ermənistan da anlamalıdır ki, Onun bütün bu kimi cəhətləri heç bir nəfsə verməyəcək. Qarşı çox qətiyyətlə alınacaq. Ceyhun müəllim, rəsmi masplanın iştiraki olmadan keçiriləcək görüşdən hansısa ciddi qərarın gələcəyi gözlənilirmi? Ümumiyyətlə belə bilirsiniz ki, ekspertlər də müxtəlif bu fikirləri, yanaşmaları sərgiləyirlər. Burda məsələ necədir? Son bizim Ermənistanla, demək, müharibədə, vətən müharibəsində qələbə zamanı vasitəçi rolunu Rusiya üzərinə götürdü və Rusiyə Azərbaycan, Ermənistan arasında bir yekun sənədin imzalanmasına nail oldu. Və bu fonda biz məsələyə baxdıqda bu gün əsas aparıcı aktyor biz biləyə bilərik ki, Rusiyadır və eyni zamanda onu da qeyd etmək lazımdır ki, Rusiya qat-şəkildə bunun tərəfdarı deyil və mümkün yollarla da unun qarşısında alacaq və digər baxımdan da mən hesab edirəm ki, Avropa İttifaqı bu məsələdə görüş təşkil edə bilər, amma tənzimləmə prosesində sona kimi iştirak mümkün deyil. Bunu yəqin ki, onlar özləri də anlırlar, çünki zamanında indi nə Avropa ölkələri qər, nə AT-nin özü bu prosesə kifayət qədər töhfə vermədi və töhfə vermədiyinə görə də artıq burada əsas rolu Rusiyə üzərinə götürdü və bu məsələni bizim indi hazırki gəldiyimiz səviyyəyə kimi gətirdi. Ona görə burda biz nəzərə almalıyıq, Azərbaycan tərəfi öz razılığını bildirib, bu görüş keçirildi və bir də mən bir məqamı da qeyd etdim ki, bilirsiniz ki, Rusiyanın xarici işlər naziri də bu yaxınlarda bəyanat verdi ki, bu görüş mütləq keçiriləcək. Yəni Moskva da istəyir ki, Moskvanın iştiraki ilə də bir hərbi ölkə rəhbərlərinin iştiraki ilə görüş keçirilsin. Bizim yanaşmamız ondan ibarət ki, biz ümumi bu prosesə töhfə verən görüşlərdə iştirak etməyə hazırıq. Əsas hədəf və məqsəd olmalıdır ki, bu proses tənzimlənsin və bölgə əfsür kəsin. Və mən təxmin edirəm ki, ola bilər Bruseldəki görüşdən əvvəl və ya sonrakı dövrdə də biz hansısa görüşlərin də, yəni üç ölkə liderinin iştiraki ilə görüşlərin də baş tutmasının şahid olaraq. Hazır ki, dövrdə ən çox çalışan tərəflərdən biri Rusiyadır və hesab edirəm ki, Rusiya xüsusilə bir digər beynəlxalq qurumun eləcə də Qərb'in bu prosesdə aktivliyinin tərəfdarı deyil. Amma biz də öz işimizi müxtəlif istiqamətlərdə, müxtəlif qurumlarla, beynəlxalq təşkilatlarla əlaqələndirilmiş şəkildə qururuq. Qeyd etdiyim kimi, əsas hədəfimiz də bölgəyə sülhün gəlməsidir. Ceyhun müəllim, çox sağ olun. Biz sizə təşəkkür edirik. E, bugünkü bağlantıya görə tamaşaçıların diqqətə çatdıraq ki, Milli Məclis deputatı Ceyhun Məmmədov bizimlə birbaşa bağlantıdadır. Dekabrın 15-də Brüsseldə Prezident İlham Əliyevlə Ermənistan Baş naziri Nikol Paşinian arasında görüş gözlənilir. Görüşdən gələ biləcək nəticələr nədən ibarət ola bilər və dekabrın 15-inədək proseslərin gedişatı necə dəyişərsə, biz e, hansı mənzərəni yenə yəni, müşahidə edə bilərik? Burada ssenari xətləri necə dəyişə bilər? suallarımızı Ceyhun Məmməd ətraflı cavabladı